Thank you.
Bugün Forsaj klubu növbəti yürüşdədir, növbəti ekstremini yaşayır. Bugünkü yürüşdə məqsəd növbəti həftə yarışa hazırlıqdır. Və bugünkü gündə hal-hazırda dəniz kənarındayıq, uşaqlarla məşqlər edirik. Və uşaqlar öz təcrübəsini və öz nəyə qadir olduğunu burada göstərirlər. Bu əsl ekstremdir və bizim şuarın burada əsl yeri var. Forsaj sərhədlərə yox deyir. Emin. Bəli. Qaxırıncı yürüş yadındaydı? Bəli. Haradaydı? Burada. Yox, yox, yox. Baska. Hə. Yadındaydı? Nə söz verdin? Yadıma sal.
Yox, camaata nə söz verdin? Gələcəyə tamaşaçılar səndən nə gözləyir? Nə? Tamaşaçılar nə gözləyir bilmirəm. Mən maşınımdan nəyi gözlədiyini təxminən bilirəm. Mən dedim ki, tamaşaçılar sizdən nə istəyirsənsə mən bilmirəm nə istəyir. Amma mən özüm maşının nə istədiyimi bilirəm. Nə oldu yenə? Mən sizə izah edeyim də. Problem bilirsiniz nədədir? Maşın gözəl bir şey nəticə göstərəndə, burada performanslıqlar demişkən göstərəndə, sizin kameralar bagajniklarda olur. Nədir, bir balaca kapot açılan kimi kameralardan cumursuz bunun üstünə göstərirsiniz cəmata. Pis şey görsənmirik, olanı görsədirik də. Amma yaxşı şey də göstərmirsiniz. Bax, zakadrın bir səs gələcək, özü görünməyəcək. Musa, bunun problemi nədir? Maşın sürə bilmir. Yo, dayan, bağlama kapot hələ. Doğrudan maşın bugünkü gündə yenə problem oldu. Pompadadır da, səhv eləmişsiniz. Avtomobilin pompasında problemlər oldu, mühərikin. Bugünkü yürüyüşdə məqsədimiz yarışa hazırlıqdır və Wrangler-ə yəsinə ümidimiz var ki, yarışda birinci yerlər tutacaq. Fərqi yox, hansı kateqoriya düşürsə düşsün, çünki bu Wrangler tam hazırlıqlıdır. Yo, Pajero da tuta bilər, hələlik Wrangler-dən gedir söhbət. Şansı azdır. Deməli, yaxşı ki, belə problemlər yarışdan qabaq çıxır. Çünki avtomobillər həm burada sınaqdan keçir, həm də sürücülərimiz, pilotlarımız burada qumda sürüş təcrübəsini toplayırlar. Və yaxşı ki, problemlər burada olur. Çünki yarış vaxtı belə problem olsa, avtomobil artıq orada hərəkət edə bilməz. Elə emin? Doğru. İndi sən sevinirsən maşın sınıb? Çox. Çox? Olduqca. Və ehtiyat hissəsinin qiymətini soruşanda? Biraz sevindiyim o səviyyəsi. Hələ biraz da ola bilsin, göz yaşı getdi. Qiymətini deyə bilərəm, 65 manat. 65 manat. 65 manat yaxşısan. Bu dəfə yaxşısan. Yeah!
Bugün sizi Forsaj klubun bir üzvü ilə tanış edəcəm. Tanış etmək ehtiyacı yoxdur, xatırlamaq, sadəcə bir xatırlamaq istəyirəm. Bu Emindir. Emin səmmi deyə uzun müddətdir bizim klubdan uzaq idi. Səbəbini də mən açıqlayım. Birinci Emin bizim yürüşlərə Niva avtomobillə gəlirdi. Xatırladım həmin Niva avtomobilini. Biraz qeyri-adi vidi var idi, qırmızılı, ağ rəngdə idi. Neçə idi nömrəsi? 40-515. Maraqlı bir Niva idi. Sonra isə Emin aldı... Nə aldı? Vito. Mercedes Vito aldı. Mikroavtobus aldı və bu ilə bizdən tam uzaqlaşdı. Düzdür, bir-iki yerə səfə... Amma Forsaj klubunun logosu həmənki kimi maşın üstündə idi və bir-iki dənə səfərimiz oldu. Gürcistana, maraqlı idi. Düzdür, o da yolsuzluq deyil idi, amma maşın rahat maşın idi. Nəhayət Emin, istəyirəm sən danışasan. Aldım L200 Mitsubishi. Yaşan maşındır. İndi bu podiyomda benzinlər öz qabiliyyətini göstərdirdilər. Deyirdilər, dizillidir. Amma dizil sübut elədi ki, tək palçıqda yox, qumda da dizildir. Yəni ki, bizim klubda bir balaca mübahisə var. Mübahisə də deyə bilmərəm buna. Bir balaca uşaqların arasında mühərrik söhbəti var. Dizellər benzin mühərriklərə qarşı. Düzdür, mən də həmən yüksəkliyi qalxa bilmədim. Dizel yüksəkliyi üçün deyil, ora benzin mühərrik yaxşıdır. Və nəhayət yaxınlaşdım Musa naftına, dedim, Musa, eybi yox, yay 3 ay olur. Əsas vaxtda qışdır, dağlarda, balçıqdır. Orada biz öz sözümüzü həmişəki kimi deyərik. Emin, maşında nə işlər görmüsən? Maşının bir dənə, başışda hamısı, bir dənə qaldı. Yox, hamısı nə işlər görmüsən, bu bugünkü gündə? Şokülü qoydum, motoru hamısını yığdıq, otudu. Deməli, burada bir hadisə də baş verib, Emin. Sənə yadından çıxır, amma mən sənə xatırladım. Eminin maşının mühərrikində problemi oldu və mühərrikdən nə çıxdı, Emin? Samarez, bu boyda. Mismar. Mismar. Bu boyda mismar çıxdı, bilmirik nə tər düşüb, necə düşüb. Kim atıb? O da yəni ki, ora öz başına gedib düşə bilməz. Çünki ondan qabaq turbo var, turbodan sonra gedib düşüb. Ora yəqin ki, Emin, sənə kimsə düşmənçilik. Çox istəyir məni, yox. Düşmənçilik var. Emin, sonra nəyinədin avtomobilə? Heç şnokili qoyduq, maşını biraz təkərlər aldıq, qəşəng MT. Bir də qaldı, əsas mən gedə bilməyəndiyim yerdir, bunun zaşitnikidir. Altdakı o qabaq... Qoruyucu, dəmirdən. Qabaq mostu qoşan vakumnik var. Bir dənə ona da zaşita, inşallah qışda. Dəmir qoruyucular var, Emin. Onun altını gərək avtomobilini bağlayasın, zədə almasın. Bugünkü gündə pikap bizə də sərf edir. Emin keçən dəfə mangal, samavar. Hamısı, stol. Stol, hamısını bu avtomobilə gətirir. Emin, bu bazar yarışda, gələn bazar inşallah yarışda iştirak edəcəksin. Niyyətim var, inşallah. Emin, sənə uğurlar. Nə qədər bizim klubun üzvləri qalib olurlarsa müxtəlif yarışlarda, o qədər bizim klub üçün bu fəxirdir. Sənə uğurlar, Emin. Sağ ol. Sağ ol. Düş, yaxşıdır. Rul, Emin, rul.
əsl ekstrimdir, bunu yaşamaq lazımdır. Forsaj sərhədlərə çoxdur!